Abdülazimova Fatime, ben de şehir akademik Zerfeliyeva adına texniki fənlər təmayüllü məktəb liseyin 2C sinifində oxuyuram. Mənim əziz prezidentim, 44 günlük ağır döyüşlər yaşadınız. Ancaq qazandınız zəfər. Nəinki 44 il zaman zaman danışılacaq bir qələbə əzmini qeyd edərək sizə ad gününüz münasibəti ilə ürəkdən təbrik edirəm. Və sizə uzun ömür, can sağlığı arzularım. Ailənizlə bir yerdə həmişə xoşbəxt, bəxtiyar olasınız. Qoy Zəfər Qarabadlı, bu kürsü bir ömür boyu sizinlə olsun. Onu demək istəyirəm ki, xalqlar həsin sayılə deyil, bəşəriyyətə baş etdiyi dualarla böyük olurlar. Bugün Azərbaycan Prezidenti İlham Əliyevin vətən müharibəsində zəfər qazanması onun tarixi bir xidməti kimi qiymətləndirilir. Azərbaycan Prezidentinin siyasəti xalqın maraqlarını təmin edən siyasətdir. Müstəqillik inkişaf siyasətidir. Dünya ölkələrinə nümunə olacaq bir siyasət nəticəsində Azərbaycan 30 ildən sonra öz əzər torpaqlarına qayıdacaq qədər bir sənnamə yazdı. Cənab İlham Əliyev, əziz prezidentimiz, bir dəfə çıxışlarınızın birində gözlərinizdə nəm gördüm, mən də kövrəldim və sizin yanınızda olub demək istərdim. Cənab İlham Əliyev, əziz prezidentimiz, ağla, ağla, bu dəfə sevincdən ağla. Qoy dünya boyda qəlbin boşalsın. Biz bir yumruq, ay vətən oğlu, bütün Azərbaycanımız var. Eşidib yağların, özgələrin, yadların bəlkə bağrı çatlasın. 50 milyonluq bir xalqın prezidenti İlham Heydəroğlu, sizin səsiniz halk səsidir. Siz böyük bir kainatın haq, ədalət yoluna qələbə nuru çilədiniz. Siz Qarabağ Azərbaycandır deyə dünyaya hayqıran bir duhasınız. Zaman ötəcək, illər keçəcək, Azərbaycan adı gələndə gələcək nəsillər səcdəyə gələrək bəli, bəli, məstəm Azərbaycanımız. İlham Heydəroğlu'nun adıyla bağlıdır deyərək aləmə bu nida ilə səs salacaqlar. Ağla vətən, bu dəfə sevincdən ağla, düşməni mat edən məğrur ordusan, sən xalqın ruhuna bir canlısan, sən qalib Azərbaycansan. Ağla vətənim, ağla, bu dəfə sevincdən ağla. Əziz prezidentimiz, siz həmişə çıxışlarınızda biz haqlıyıq, haqq tərəfindəyik, haqq yolunda savaşdayıq, zəfər himni çalacaq deyərək illərlə qəlbinizdə göynəyən, sızlayan Qarabağ yarasına bir mərhəm etdiniz. Mənim prezidentim, hamımızın prezidenti, siz hələ ömrün yarı yaşındasınız. Mən bugün qalib ölkənin qalib şagirdi kimi qalib prezidentimizi bir daha ürəkdən təbrik edirəm. Və ona var ol, var olasınız, dünya durduqca durasınız deyirəm. Əziz prezidentimiz, bugünlərdə nə xoşbəxtlik bizlərə, nə xoşbəxtlik.